bu il çempion olmaqla biz ikinci ulduzu qazandıq. Artıq komandamızın 10-cu çempionluğu idi tarixdə. Ona görə bizim üçün çox vacib idi, çox istəyirdi ki, bu ildə çempion ola bilək. Şükürlər olsun Allaha, yaxşı sezon keçirdi. Alındı bu bizdə, həm Avrokuboklarda, həm daxili çempionatda yaxşı nəticələr verdi və yaxşı oyunlar göstərdi. Hədəflərimizi hər il çalışırıq daha da artıraq. Avrokuboklarda yaxşı oyun göstərək, azarkeşlərimizi sevindirək yenə də. Əsas olan odur ki, biz Avrokuboklarda azarkeşlərimizi bizim oyunumuza baxıb həzz alsınlar. Rəqibin kimliyinə asılı olmayaraq, biz qorxmayaraq, çəkinməyərək futbol oynaya bilək, gözəl oyun göstərə bilək. Əlbəttə ki, hər futbolçu kimi mənim də hədəflərim var. Hədəfimizi nə qədər yüksək qoysaq, o qədər yüksək yerlərə gedib çata bilərik. Mənim də inşallah hədəfim odur ki, bir azərbaycanlı futbolçu kimi əlimdən gələni eləyim. Əgər bir potensialım varsa, bir şansım varsa bundan istifadə edeyim. Gənc futbolçulara biraz da nəticə olanda istərsəm, həmişə maraq olur. Yəqin ki, düşünürəm ki, maraq olar, amma tam rəsmi təklif olsa, yəqin ki, xəbərimiz olardı klubdan. Ramilin öz şəxsi qərarıdır. Mən fikirləşirəm ki, yəqin ki, Ramil özü bu qərarı ilə xoşbəxtdir ki, bu qərarı verib. Mən şəxsən məndən soruşursa, mən Ramil üçün darıxacağam. İstəyərdim həmişə biz bir yerdə oynayaq. Ramillə çox yaxşı münasibətimiz var. Amma yəqin ki, özü bu qərarı veribsə, hər halda bu qərarına görə xoşbəxtdir. Əgər o xoşbəxtdirsə, biz də onun üçün sevinərik həmişə. Bir təşəkkür.